Azərbaycan ərazisinə sınaqdan keçirilməyən, istifadəsinə icazə verilməyən, qeydiyyatsız məhsulların gətirilməsi texniki cəhətdən mümkün deyil. Bunu Qida Təhlükəsizliyi Agentliyinin sədri Qoşqar Təhməzli Bakıda ilk dəfə keçirilən bitki sağlamlığı forumunda çıxışı zamanı deyib. Bildirib ki, agrokimyəvi vasitələr, pestisidlər, bioloji preparatların Azərbaycana idxal prosesi daha da təkmilləşdirilib. Sədir bitki sağlamlığı və mühafizəsi sahəsində hüquqi bazanın təkmilləşdirilməsinə diqqət çəkib. Paytaxt və regionlarda müasir tələblərə uyğun və ən mürəkkəb analizləri aparmağa imkan verən 5 fitosanitar laboratoriya qurulmuş. Bu laboratoriyalarda nəzarət sahəsində ilk dəfə virusoloji və bakterioloji müayinələr aparmağa imkan verən molekulyar bölmələr yaradılmışdır. Bununla yanaşı, bitki sağlamlığı sahəsində Azərbaycan Respublikasının idxal tələbləri yenilənmiş, beynəlxalq standartlar əsasında bir sıra fitosanitar norma və qaydalar hazırlanaraq, hüquqi aqların dövlət reyestrinə daxil edilmiş, karantin tətbiq edilən 30-dan çox zərər vericinin risk təhlili aparılmış, 23 ölkəyə virus və bakteriyalarla bağlı yeni idxal tələbləri göndərilmiş, 5 ölkə ilə beynəlxalq sənəd imzalanmışdır. Forumda çıxış edən Kənd Təsərrüfatı Naziri İnam Kərimov bitki sağlamlığı sahəsində qanunvericiliyin təkmilləşdirildiyini vurğulayıb. Qeyd edib ki, keyfiyyətli və bol məhsul əldə etmək, ərzaq təhlükəsizliyinin təmin edilməsi, aqrar məhsulların ixracının artırılması baxımından vacibdir. Bugün ixrac bazarlarında ciddi bilirik ki, rəqabət mövcuddur və rəqabət qabiliyyəti kənd təsərrüfatı məhsullarının istehsalı bitki mühafizə tədbirlərinin düzgün təşkil edilməsindən asılıdır. Bu baxımdan bitki mühafizəsi sahəsində vahid yanaşmanın tətbiqi daha məqbul hesab edilir. Çünki vahid yanaşma bitki mühafizəsi işinin ekosistemə zərər vurmadan həyata keçirilməsinə imkan verir. Bütün dünyada bitki mühafizəsi işi daim təkmilləşir. Bu proseslə ayaqlaşmaq üçün tərəfdaş ölkələrlə davamlı təcrübə mübadiləsi aparmaq vacibdir. Mövcud qanunvericiliyin dünya standartları səviyyəsinə çatdırılması kənd təsərrüfatı məhsullarının ixrac həcmini və coğrafiyasını daha da artıra bilər deyə nazir vurğulayıb. Şəhlə Poladova, Anar Əlizadə, Xəzər Xəbər.